Lillaha a'budu mukhlishan lahu dini Sual verilir ki, Şiə namazı düzdürmü? Yəni düz olan peyğəmbərimizin sallallahu alayhi və sallamın namazıdır. Yəni əgər onun namazını qılsaq, onda da inşallah düz olacaqdır. Peygəmbərimiz sallallahu alayhi və sallam buyurur ki: "Sallu kema ra'aytumuni usalli." Məni necə namaz qılan görürsüz, o formalı namaz qılın. Çünki Peyğəmbərimiz sallallahu alayhi və sallam minberi var idi. 3 pilləli minberi var idi. İndi bəzi məscidlərdə kimi o göyə çatan minbərlərdən yox, Peyğəmbər sallallahu alayhi və sallamın minberi üç pillədən ola ibarət idi. Və üstünə çıxır, orada namaz qılar. Minberin üstündə namaz qılar, onu səhabələr görür. Eee və sonra buyurur ki, mən necə qıldımsa namazınızı o cür qılın. Və ona görə də insan tək namaz deyil, bütün ibadətlərdə o ibadətə başlamazdan əvvəl ə e, baxmalıdır. Bunu Peyğəmbərimiz sallallahu alayhi və sallam edib etməyib. Edibsə, necə edib? Əgər o subuta yetdirsə ki, Peyğəmbər sallallahu alayhi və sallam bu əməli edib və bundan sonra öyrənməlidir, öyrənməlidir ki, necə edib. Əgər belə etsə, inşallah əməl qəbul olar. Çünki əməllərin qəbul olması üçün iki şərt var. İkisi də olmalıdır. Birincisi ixtlasdır. Yəni insan etdiyi əməli insanlar görsün, eşitsin, tərifləsin deyə yox, Allah Allah təala razı qalsın deyə etməlidir. Allah təalanın rəzasını qazanmaq üçün etməlidir və ikincisi də Peyğəmbər sallallahu alayhi vəsəlləmin etdiyi formada onu yerinə yetirməlidir. İnnaman الَّذِينَ إِذَا ذُكِرَ اللَّهُ وَجِلَتْ قُلُوبُهُمْ